Bismillahirrahmanirrahim. Ulduzlar programının hörmətli mümin bacı qardaşları, xoş gördük əziz oruç tutan hörmətli dindarlar. Bu programda hamınıza can sağlığı arzu edirik, mənəvi bəhrələr arzu edirik və inşallah ömrümüz ilahi dərgahına itaat və ibadətdə həmişə müdam və bərqərar olsun. Yaxın ləhzələrdə azana, demək olar ki, yaxın ləhzələrdə qulluğunuzdayıq. Ona görə ki, ürəyiniz daha şad olsun, bir rəvayət sizə təqdim edirəm. Qala Rasulullah sallallahu aleyhi və alihi və səlləm, Mən mənəhü səvb min təamin yəştəhih, kanə haqqan aləllah, ən yut'iməhu min təamil cənnəh, və yusqih min şarabha. Hər o kəs ki oruç tutmaq onu ürəyi istədiyi yeməkləri yeməkdən çəkindirir və ona mane olur, Allaha fərzdir və borcudur ki onu cənnət yeməklərindən qidalandırsın və onu cənnət şarabı ilə sirab etsin. Günün duasını birlikdə zümzümə edək, buyurun. اللهم ارزقني في هذا الدهن والتنبيه وباعدني فيها من السفاهة والتنويه واجعل لي نصيبا من كل خير تنزله فيه بجودك يا أجود الأجودين Ey Allah, bugün mənə yaxşı düşünmək ver. Fikrimi işıqlandır və məni ağılsız və səfeh sayılan işlərdən uzaq et. Ey səxavətlilərin səxavətlisi, bugün öz səxavətinlə nazil etdiyin hər bir xeyirdən mənə pay ayır. Bəli, Ulduzlar proqramının hörmətli tamaşaçıları, qeyd etməliyəm ki, əlan İran İslam Respublikasının bir çox şəhərlərində, o cümlədən Tehranda və Qum şəhərində azan deyilibdir. Bizim əziz tamaşaçılarımız da var, xüsusilə Qum şəhərində oruç namazı qəbul olsun və bir çox şəhərlərdə də hələ vaxt vardır, amma Bakı üfüqü ilə bunu xatırlatmalıyam ki, 20-18 dəqiqədədir. Bakı saati ilə 20-18 dəqiqədə azan deyiləcək. Quran beynəlxalq yarışları hər il İranda keçirilir. 34-cü beynəlxalq Quran yarışlarından reportajımız var. Hazırlamışıq, ona birlikdə baxaq, buyurun. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Adım İclal, soyadım Çetin. Türkiye'den katılıyorum. İran'a gelme sebebim Kur'an-ı Kerim'i kıraat üzere Türkiye'de birinci seçildiğim için buraya temsilen gönderildim. Buna vesile olan hocam, Allah ona razı olsun. Ben bir gün daha çok yeniydim. Hafızlığa daha çok yeni başladığım zamanlarda sesimi ve mahreçlerimi fark ederek seni yarışmaya hazırlamak istiyorum dedi bana. Ben de kırmadım, kabul ettim. Ondan sonra başladık bir yola. Elhamdülillah sadece hocamla ikimiz bu yolda devam ediyoruz. Devam edeceğiz inşallah daha fazla. Bayanlar tabii ki de okuyuşu duydukları zaman çok heyecanlanıyorlar, çok seviniyorlar ve bu gibi salonlarda okunuyor bizim de. Bismillahirrahmanirrahim.
İkinci sınıf öğrencisiyim. İmam Hatip okuyorum açıktan, açık öğretimden. Orada biraz Arapça görüyoruz ama tabii daha çok kursa yöneldiğim için çok fazla Arapça öğrenemiyorum. Çok az anlıyorum. Ve ben çok çok küçüklükten beri, babam imam, çok çok küçüklükten beri evimizde hep Kur'an sesleri yankılandığı için bu şekilde hani Kur'an-ı Kerim'e aşina oldum, aşık oldum. Daha sonra hafızlığa başlama kararı aldım kendim. Öyle, Kur'an-ı Kerim bize yani doğru yolu gösteriyor, ne yapmamız gerektiğini, rehber bize. Sürekli zaten programlar oluyor, sürekli programlara Kur'an-ı Kerim okumaya çağrılıyorum. Orada okurken bazen çok çok heyecanlanıp sesimin çok çok titrediği oluyor ve daha sonrasında hani kötü hissediyorum. Hocam olmuyor, hocam yapamıyorum, sürekli bir vazgeçme durumu, sürekli bir şey. Ama Allah razı olsun hocamdan, o da bana sürekli güzel takviyeler ediyor, tavsiyeler veriyor. Öyle olunca daha çok ısınıyorum. Sabahleyin 7'de kalkıyoruz, kahvaltı. Daha sonra sınıfa geçiyoruz, mütalaamız oluyor saat 9'a kadar. 9'dan 1.30'a kadar resmi dersimiz. 1.30'dan 3.30-4'e kadar dinlenmemiz oluyor. 4'ten 6.30'a kadar tekrar ders, Kur'an-ı Kerim. 6.30'dan 7-7.30 arasında yemek faslı. 7.30'la 9 arasında tekrar ders, Kur'an-ı Kerim dersini okuyoruz. 9'dan 11'e kadar serbest. Bütün vaktimiz medresede Kur'an-ı Kerim üzerine geçiyor. Hafta sonları, cumartesi, pazar, sadece cumartesi günleri bir gün okula gidiyoruz. Arapça, Kur'an-ı Kerim, hadis dersi görüyoruz. Kur'an-ı Kerimlere muhafız girmiyorum. Yani Kur'an aşkı olunca zor olmuyor. Bu sır gibi bir şey. Çünkü Kur'an-ı Kerim'de çok çok güzel şeyler yazıyor. Allah-u Teala'nın kelamı. Öyle insan aşık oluyor. Yani bir yabancı bir insan bile duyduğu zaman etkilenebiliyor. Kur'an-ı Kerim böyle bir şey yani. Güzel bir üniversite kazanmak istiyorum. İlahiyat Fakültesi gibi. İlahiyat Fakültesi'nde ilerleyip İlahiyat Fakültesi'nde bir hoca olmak istiyorum. Yüksek lisansla birlikte bir öğretmen, öğretici. Ve böylelikle öğrencilere katkımın olmasını istiyorum. Kıraat hocası olabilir. Zamandayız ve ahir zamanın zorlukları çok çok fazla. Kur'an-ı Kerim bize rehber olduğu için dış hayata değil de Kur'an-ı Kerim'in içinden Kur'an-ı Kerim'i yaşamamız lazım ve bu yüzden hani Kur'an-ı Kerim'e davet ediyorum ki dost doğru yolu bulabilmek için. Hucurat suresinde bir ayet var. İnnemel mu'minune ihvetun fe ıslihu beyne ehaveykum ve tegullahi leallekum turhamun diye. Müminler kardeştirler diye. Hepimiz kardeşiz. İran'ı sevdim. İran güzel. Ben böyle beklemiyordum şahsen. Ama çok güzel karşılandık. Çok güzel bakıldık diyeyim. Bismillahirrahmanirrahim. Elif lam ra. Tilka ayatul kitabil mubin. İnna anzalnahu Kur'anan Arabiyyan la'allakum ta'qilun. نحن نقص عليك أحسن القصص بما أوحينا إليك هذا القرآن وإن كنت من قبله لمن الغافلين صدق الله العظيم. Allah-u Teala inşallah Müslüman, tüm Müslüman ülkelerine feraset versin, tüm Müslüman ülkelerini güzelleştirsin ve bu tür olayları inşallah ortadan kaldırsın. Ve zulmedenleri kahar isminle kahreylesin. Zulüm görenleri de en kısa zamanda onların elinden kurtarsın inşallah. Amin. İclal bacımızın söhbətlərini eşitdik. Biz də onun dualarına qatılırıq. Amin ya Rəbbəl aləmin deyirik və ona başarılar, müvəffəqiyyətlər həyatında arzu edirik. Quran yarışmalarından həmişə bir parçamız var, sizə təqdim edəcək. Amma Muin qardaş, görək virtual şəbəkədən bizə gətirdiyi bu gün nədir? Salam Muin qardaş. Salam, minnətdarım Cənab Nəcib Sədə. Bismillahirrahmanirrahim. Əziz hörmətli tamaşaçılarımız, salam.
Hər vaxtınız xeyr, oruc namazınız qəbul olsun inşallah. Ulduzlar proqramına baxırsınız. 00989252780 bizim verilişimizə aid olan nömrədir. Bizə Ramazan ayına aid olan şəkil, video və başqa materialların yayımlanmasını istəyirsinizsə, bizə göndərin. Əlavə edim ki, Instagram aydımız ulduzlar orta xətt 2017'dir. Bizi like edərkən bizimlə əlaqənizi saxlayın. Cənab Nəcəfzadə bizə çoxlu video materiallar və səslər paylaşıblar. Həm Telegram vasitəsilə, həm WhatsApp vasitəsilə. Onu icazə versəniz, Əlinur Gilari adında Bəli. Bir tamaşaçı bizə bir səs göndərib, ona birlikdə baxaq, yenə qulluq istəyik. Assalamu aleykum və rəhmətullah. Əzizlər, sizi mübarək Ramazanın gəlişi münasibəti ilə səmimi qəlbdən təbrik edirik. Allahdan işlərinizdə sizə müvəffəqiyyət arzu edirik. Səhər kanalının böyük xidməti var. Allah Səhər kanalının əməkdaşlarının minbudaq eləsin. Həmişə müvəffəqiyyət versin onlara. Allah onlardan razı olsun. Müsəlman dünyasında böyük xidmət göstərir. Allah Səhər kanalının əməkdaşlarına yar olsun inşallah. Həmişə izləyirik və feyz aparırıq. Mən Əlinur Cilariyəm. Bakı şəhəri Löşbatan qəsəbəsindən, xanəvadəmiz adından hamıza salam və ərzi ədəv və ehtiram var. Və mübarək Ramazan ayının qəbul olmağı, olmağın Allahdan arzu edirik inşallah. Əlinur qardaşımız, biz də sizi salamlayırıq. Allah oruç namazınızı qəbul eləsin. Bütün bizə tamaşa edənlərə salam deyərsiniz. Ailənizə də arzular və arzularımızda müvəffəqiyyətlər istəyirik. Amma əziz tamaşaçılar, bugünkü Ulduzlar proqramının ulduzu kimdir? Bir sujetimiz var, ona baxın. Əziz tamaşaçılar, sujetə baxdınız, çox vaxtlar olur biz ziyarətgaha gedirik, müqəddəs məkanlara gedirik, imamların hərəmlərinə gedirik. O rəvaqlara baxırıq, o ayinə işlənmiş rəvaqlarda və o mənəvi atmosferdə çox gözəl ləhzələrimiz olur, ibadətlər edirik. Amma həqiqətən bəzən insan düşünür, bunu yaradanlar kimlərdir və hansı niyyətlə bu işi görürlər. O cümlə şəxslərdən biri ki, özü bu işdə əli vardır və özgələrini də bu işə birləşdiribdir və demək olar ki, cəmi şəkildə böyük bir ümid ilə, mənəviyyatla dolu barigahları bərpa edirlər. Müqəddəs məkanlarda belə bir yerlər hazırlayırlar ki, biz gedəndə yaxşı ibadət eləyək, ürəyimizi Mütəal Allahın dərgahına bağlayaq. Onlardan biri bugün ulduzdur və bizim proqramın qonağıdır. Cənab Hacı İsfəndiyar Huşyar. Hacı, xoş gəlibsən. Mən də təqdir və təşəkkür edirəm və sizdən bu vaxt işi bu bərnaməyə ixtisas verilibdir. Xoş gəlib. Çox minnətdaram Hacı, biz sizinlə çox söhbət edəcəyik, amma 2 dəqiqədən sonra demək olar ki, biz Bakı üfüqü ilə azanı işitəcəyik. Bu 2 dəqiqədə həmən sizdən istəyirəm ki, bizə izah edəsiniz ki, sizin əsas işiniz nədir və insanlarla
yaratdığınız bu mənəvi məkanları neçə ildir başlayıbsınız və hansı mərhələlərə çatıbdır? Buyurun. Bismillahirrahmanirrahim. Əlbəttə 15 il 15 ildir. 15 ildir. Qısaca danışacağı azandan sonra davam edir. Bəli, 15 ildir bu iş başlanıbdır və əziz cəmaatimiz bu işdə tamam başqa keşvərlərdə və ustanlarımızda və İranımızda iştirak edirlər bu işlərdə. Və bunların əli ilə bu işlər başlanıbdır. Və buna görə ki, orada zairlərimiz, hərəmlərə gedənlər və əziz mərdümlərimiz hər keşvərlərdən orada müşkilatla rubəru olaydılar və işləri çətinliklə həll olaydı. Əzizlər ki, bu rabitədə çoxlu əlaqələri var idi, imkanları var idi. Cəm oldular, bu işləri həll eləməyə iradə elədilər. Ta eləyə bilələr, əz nəzəri bir yerə cəm olmaqlıqlıq və iskan tapmaq, təğziyə işlərində, behdaşlı işlərində, fəzaları nisbət birlikdə amadə eləyələr, ta cəmaətə yaxşı xədamat verirlər. Çox minnətdaram o cümlə yerlərdən ki, Hacıgil orada çox fəaliyyət ediblər. Müqəddəs Kərbəla ziyarətgahı, Ağa İmam Hüseyn əleyhissalamın ziyarətgahıdır. Bu gözəl ləhzələrdəki azan ləhzələrinə yaxınlaşırıq. İftar süfrəsinin kənarında bu ziyarəti bizə tezliklə nəsib etməsini arzu edirik. Amin ya Rəbbəl aləmin. Allahu Akbar, Allahu Akbar. Allahu Akbar, Allahu Akbar. Eşhedü en la ilahe illallah. أشهد أن لا إله إلا الله أشهد أن محمدا رسول الله أشهد أن محمدا رسول الله أشهد أن عليا ولي الله أشهد أن عليا حجة الله حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح حي على
La ilahe illallah. La ilahe illallah. İlahi, sensiz hayat zindandan başka bir şey değildir. Senli olmak hissinin özü yeni bir hayattır. Allah'ım, senin müderreb evliyaların fani dünyadan uzak, yalnız senin yanında ebedidirler. Göresen bizim de senin layıklı bendelerinden olmak günümüz gelecek mi? Yalnız sana perestiş edek ve geçmişimize tövbe ederek haçlık güçlüğüyle senin Rabbanilik dergahına yollanak. Aziz tamaşaçılar, Allah hoşnut namazınızı kabul eylesin. Bu güzel anlarda ki aile ile birlikte iftar süfresinin kenarında eləşibsiniz ya da xud bir işiniz olduğu için aileden kenar bir yerde özünüz tək başınıza iftar edirsiniz ve bizim programa bakırsınız. Bir daha sizi bu güzel anlara göre təbrik edirəm. İftar ləhzələri həqiqətən oruç tutanlar için ləzzətli ve həzzili bir anlardır. Ona göre ki Allah'ın emrine göre azlığa ve susuzluğa dözüblər ve bu dakika bu sevincinle Allah'ın bereket süfresinden istifadə edirlər. Çevremizde xüsusilə Azerbaycan'da bazı problemler qabarıq şekilde yüz veribdir. O da insanların mali cəhətdən, məişət cəhətdən çətinlikləridir ki o barədə də dua eləyək ki Allah Teala hamımızın süfrələrimizi bərəkətlə, nimətlə dolu eləsin və hamımıza sağlamlıq inşallah bəxş etsin. Qolağımız müqəddəs məkanları demək olar ətəbat-ı aliyyatı Kərbəlada, Nəcəfdə və başqa yerlərdə bərpa etmək üçün Ərdəbil şəhərində bir dənə təşkilat və qurum vardır. O qurumun sədridir. Cənab Huşşardır. Demək olar ki, Cənab Huşşar ulduzlar içindən bir ulduzdur. Bugün dəvət eləmişik. Onların nümayəndəsi olaraq bizim proqramdadır. Çox əhəmiyyətlidir. Mən bilirəm ki, sizin də Əhl-i Beyt sevərlərsiz, aşıqlərsiz. Azərbaycan xalqının Əhl-i Beytə olan məhəbbəti həqiqətən bəllidir hamıya. Siz də istəyirsiniz ki, bu barədə səhim olasınız, rol oynayasınız, eləyə biləsiniz ki, Əhl-i Beyt əleyhümussalamın məkanlarının bərpası daha yaxşı olması üçün iştirak edəsiniz. Ona görə Cənab Huşşarın söhbətləri eşidilməlidir. Cənab Huşşar, buyurun, indi o təşkilat ki, siz ona sədirlik edirsiniz, bu dövlətə bağlı bir təşkilat deyil. Yəni, xalq arasından qurulmuş bir qurumdur və insanlar necə o təşkilatda necə mallarıyla ya əlişləriyle demək olar iştirak edirlər və müqəddəs məkanların bərpa olunması üçün zəhmət çəkirlər. Buyurun. Deməliyəm ki, eşidən əzizlərin xidmətinə bəzi işlərdə gərək olaraq quruşuq qurasan və onu işləyəsən və yerinə yetirəsən.
Bəli, bu işdə ki biz varıq və bizim həmkarlarımız vardı. Bunlar görülən işə gəlib səri saman verməkdir. Çünki bizim mərdümümüz və bizim xalqımız elə əvvəldən yaraşığıyla, çox ədəbilə müqəddəs olan ətaba kömək eləyirlər. Bu günləri əgər bizlər də ustanlarımızda gəlmişik bu cəmaətimizə qoşulmuşuq, bu görülən işlərə biz kömək eləyirik. Buna görə bu dövlətə heç yerə vabəstəcisi yoxdur. Elə olunan köməklər ki, qəbilən olun idi, olardılar ki, nəzr olun idi, nüzurat veriləydi. Bunları əl-an biz bir miqdar yaxçı quruşu ilə cəmliyik, yaxçı yerlərdə bəmoqi xəşlənini və kollən cinə deyilə öz cəmaatimizə xədəmat verilir. Bu köməklərin hamısı mərdümün əliyləndir, cəmaatın və xəlqin əliyləndir. Ehyanəndə bəzi yerlərdə, bəzi dövlətlər, hükumətlər də ürəkləri istəyənlər şayət bu milləti poştibanlıq eləyələr, himayət eləyələr, heç iradı da yoxdur və bu ittifak da düşə bilər. Bəli, indiki cəmaət özü əlaqə ilə bu işi görübdür və cəmaət günü gündən çoxalmış olur, artırır, izafələşir. Yeri vardır ki, biz tamam xədəmat verilən yerləri cəmaətə nisbət çoxaldaq və əlhamdülillah, əl-an yaxçı yerlər, behdaşlı yerlər, bəd istirahat eləməli yerlər, qəzayı niyaz olan yerlər və ziyarət eləməli yerlər üç qismətdə ayrı-ayrı bərnamədə işlənir və mərdümün ixtiyarında və xalqın ixtiyarında qərar tapır və görüyoruz ki, getdiqcə mərdümün rızayəti ələ gəlir. Maşallah, Allah inşallah sizin işinizə bərəkət versin. Əziz insanlar və o adamlar ki, Ağa Huşyar deyən toplumda ya o demək olar qurumda iştirak edirlər və belə bir təşəbbüslər edirlər, belə bir gözəl məkanları abadlaşdırırlar, istirahət yerləri yaradırlar. Zairlər üçün gələcəkdə ki, onların sayı getdikcə çoxalır. Onlara şərait yaradırlar inşallah ki, onlara da Allah əcr versin və onlardan razı olsun. Mən əziz köməkçimiz cənab Əşrizdən xahiş edirəm ki, o kadrları da ki, o təsvirləri də ki, cənab Huşarcin işi ilə əlaqədardır, onları ekranda versinlər ki, izahatı ilə bağlı onlardan söhbət etsin. Cənab Huşar, siz əlanı Kərbəlada müəyyən bir projəniz vardı, yəni müəyyən bir iş görürsünüz, o barədə izah edin. Bəli, bizim quruşuğumuz mərkəzdə və tamam ustanlarda bunlar köməklərin bir yerdə toplaşdırırlar və istifadə edirlər. Kərbəlada mühüm-mühüm projələrimiz var və işlərimiz var və əl-an yaxçı da qabağa gedilir, nəticə də alınır. O cümlədən ki, yaxçı projəmiz vardı, səhnə xanım Zeynəb, səlamullah əleyhadır ki, 160,000 metr mürəbbə, 160,000 metr mürəbbədə başlanıbdır və əl-an çətin işləri görülübdür. Çün orada yerin altında su yuxarıdadır və bizim işləri müşrilinən rubəru ili. Əl-an əl-həmdülillah o işlər o suları bənd eləməqə təlaş olunubdur və yer amadı olubdur ki, beləncə bir böyük projə ki, Kərbəlanın özünə qoşulacaq və istifadə olunacaq əmələ gələ və əzizlərimiz, böyüklərimiz və mühəndislərimiz və bilici, fənni adamlarımız əl-an burada bu işə məşğuldurlar. Ayrı işlərdən ki, burada çox yaraşıqlıdır. İmam Hüseyn əleyhissəlam xanım Zəhranın balasının hərəmi bir inşallah cədid qombədi amadoli ustanlarımızda burada istifadə olunacaq ki, bir miqdar yuxarı qozanacaq, ucalıq ki, uzaqdan da qəşək görükə və bu iş bir əzəmətli işdir ki, tarixdə
belənsi bir işin nəziri ittifak düşməyibdir. Və bunun çətinliği, yaxşılığı budur ki, çün sütunlar içi, minarələr içi, vəzni bu qombədə gətirəcəklər, ağırlığı, şayət müşkülünə müvazih olalar, şayət təhəmmülləri az ola, bunlar da təğir tapıbdır. Və qədim zamanlarda çün zairlər azmış, dolanışıcıq hərəmin başına bir miqdar rahatmış, vəli əl-an, bəran ki, zairlər çox olubdur, cəmaət çox olub, bizim böyük olan stadımız mərkəzdə bu sütunları xırdalmağa, lağər eləməğə və fəzanı çoxalmağa, mühiti çoxalmağa təlaş ediblər ki, Allahın köməkliyi ilə ikisi kamil qutarıbdır, biri də dərhalı qutarmaqdır. İnşallah minareyi sütun-i çaharıma da iqdam olunacaq ki, bu özü dünyada belə bir iş görülməyibdir və bu görülənlər vaqən İslam keşvərlərinin, danışməndilərinin, hünərməndilərinin və qəvi-qəvi bilicilərinin köməkliyi ilə əl-an əncam halındadır. Çox təşəkkür edirəm. Sizdən bəzi çox incə məsələlərə də toxunacağım suallarımda. Amma cənab Moin, sizdən söhbət edəyək. Nə mənə var izdə, virtual şəbəkədən yenə əgər bir hissə vardı, buyurun. Baş üstünə, Cənab Nəzəfzadə, bir də təkrar edirəm. Verilişimizə aid olan nömrə 0098-903-925-2780 bizim nömrəmizdir. Bizim də materiallarınızı paylaşın. 0912 son nömrə 2893 Cənab Muhammed Dostan. Gözəl rəsmül xəttlər bizə göndəriblər. Salam, hər vaxtınız xeyr. Oruc namazınız qəbul. Çox minnətdarıq Cənab Dostan. İnşallah bu rəsmül xəttlərinizi də vaxt olsa gələcəkdə inşallah göstərək. Cənab Əlirza Həzrəti mütəxəllis naimi Ulduzlar proqramına gözəl şeirlər paylaşıblar. Bir iki beytin qulluğuza təqdim edirəm. Baxıb gecə onlara eşqin əksini görürəm, məni xumar eləyib aşıqanə ulduzlar, yazıbla ovcu fələşdə ki, nur-i həq yaşasın, töküllə mehr zəmin-u zəmanə ulduzlar. Çox minnətdarıq, Cənab Həzrəti, Allah sizi də hifz eləsin inşallah. Yenə bir yazı paylaşıblar, Murtəza Mir Ələmzadə Ərdəbildən. Yazıblar, bütün Azərbaycan xalqına Ramazan ayın təbrik deyirəm. Çox sağ olun, Allah inşallah sizdə mübarək olan Ramazan ayının lütflərindən, fuyucatından faydalandırsın. İnşallah, əziz tamaşaçılarımız, Instagram aydımız Ulduzlar Ortaq Xətt 2017 bizimlə əlaqənizi saxlayın, bizi like edərkən bizimlə ürəyinizi bir eləyin. Hacı Zahir Ağadan, Hacı Zahir Mirzəyevdən bir klip hazırlamışam. Çoxdur kliplər, materiallar ki, məlumatlar ki, paylaşmışsınız. Minnətdaram. Həmin anda klip hazırlamışam cənab Hacı Zahirdən. Onu birlikdə görək, genə qulluq istəyəm. Açıq, aşkar
Mehabbettir güzel Allah. Gafur sensen, aziz sensen, azim sensen, güzel Allah. Meriz kalbe şefa sensen, hakim sensen, güzel Allah. Meriz kalbe şefa sensen, hakim sensen. Adaletten boğuldum ben. Dümdüm sen güzel Allah. Nezer eyle olan İslam. Hacı Zahir Ağa'ya da teşekkür ederiz. Güzel klipler yaradılar. Buzur kardeşlerimiz az da değiller. Günü günden de çok alırlar. İnşallah ki onların eserleri, yarattığı sujetler cemiyetimizde meneviyatı yaymakta daha faydalı olacak ve hamı istifade edecek ve elbette ki hamıdan çok savabı onların özünedir. Onların ahiretlerine ve hayatlarına, ebedi yaşayışlarına bir demək olar, xəzinədir, bir qalarğı gəncidir. Yenə siz bu cür sujetlər olsa göndərin, özünüzə aid yaxud başqalarından da göndərə bilsəz, biz paylaşacaq və birlikdə baxacaq. Qonağımız Cənab Huşyardır, müqəddəs ətəbat-ı aliyyat və hərəmlərin və barigahların demək olar, bərpası üçün xalq içində yaranmış bir qurumun Ərdəbildə sədridir. Və həm söhbətik. Hacı, çox böyük projelərdən söhbət etdiniz. O cümlədən səhnə Həzrəti Fatimiyə Zəhra salamullah əleyhə buyurdunuz ki, və müqəddəs ağa imam Hüseyin əleyhissalamın bargahının günbəzini buyurdunuz ki, dəyişirlər və onu ucaldırlar. Sütunları bir formada dəyişirlər ki, ora çox insanlar toplaşa bilsin. Həmçinin istirahat yerləri zahirlər üçün yaradırlar. Və işarə etdiniz ki, bu barədə xalqın demək olar ki, mali yardımı sizə arxadır və kömək edir. Mən bir sual vermək istəyirəm. Keçmiş zamanlarda bir insan istəyirdi bir işi görə, bir məscidə bir yardım eləyə. Çox yaxın məsafə ilə bu işi görürdü. Bir pul hazırlayırdı, verirdi oranın mollasına yaxud oranı idarə edənə. Sabah görürdü ki, burada bir inşa oldu. Burada bir sütun yaradıldı. Ya bir nəqşilər məsciddə yaradı. Ya bir dənə xalça alırdı, özü öz əliylə aparırdı, salırdı məscidin səhninə. İndi mümkündür bəzilərinə sual eləyə ola ki, biz ki, belə böyük qurum yaradırıq, təşkilat yaradırıq. Ola bilər bu istədiyi yerə gedib çatmaya, belə bir şey ola bilər, yoxsa yox? Əlbəttə belə bir şey ola bilməz. İlləti budur ki, buna bizim böyük olan alimlərimiz, böyüklərimiz, hər şəs hər nə nəzir verir cəmaətdən, onlara nazirdilər və nəzarət edirlər. Və o ləhzə ki, hər şəs istəyir bu köməklərin boqələrə və hərəmlərə verə, adı səbt olur sərasəri keşvərimizdə, və məsullarımız ki, o rabitədə varımızdır, onu mülahizə edirlər. Və o əzizimiz ki, o nəzri verir, o imkanı yaradır, özü də onu bir surəti online, həm zaman müşahidə və mülahizə edir. Və tüm büyünləri qədim zaman keçəcəklər deyir ki, hər şəs hər nə istədi, onu edə bilə. Biz hərəmlərimizi nəzmə, bir miqdar artıq tərtibə, əziz şiələrimiz əraqda, xidmət edənlərimiz əraqda, biz də onlara kömək eləyik. Onlar da işləyirlər, biz də onların kənarında və bu işlər üçün nəzminən olayıq. Da indi biz bir dənə xəlçə ya ayrı bir şey göndərək, onu qəbul
eləməklər, istifadə olunmayır. Yəni o əzün nəzri istədiyi yerinə yetişmir. Odur ki, əl-an böyüklərimizin də sifarişi budur. Bunlar cəm olalar və səbt olaylar və hamı özü bilir ki, dəqiqən o xərc, o hədiyə, o nəzr eynən gedir öz yerində xərc olur. Hala hər nə ola. Mümtaha mənim əzizlərdən istədiyim budur ki, bu nəzirləri büzür eləsinlər, orada da qəbul ola bilər. Yəni, nəzrin qəbulun deməyəm, o imkanın qəbul olmağın. Məsələn, oranın məsulları deyərlər, bu iş, bu imkan bizə lazımdır. O da büzür nəzir eləyələr, əgər orada lazım olmadı, təbdil ola lazım olan işə. Odur ki, biz cəmaətdən çoxlu bu sözləri demişik və həmçinin indi də elə deyək cəmaətimizə və cəmaətimizə qəbul eləməklə eləyə bilək bu işlərdə yaxşı qədəmlər götürə. Və bunu biz hər hərəmdə görürük. Birinin əlaqə nişan verir. Əli əleyhissəlamın hərəminə aparır. Biri əlaqə nişan verir. Əbəl Fəzl ağanın hərəminə aparır. Biri əlaqə nişan verir. Səhni Həzrəti Zəhra tikicindir ki, əl-an vardır, tikilir. Hara qeyd eləyir, düz gedir ora. Hara qeyd eləsə, eynən biz orada ondan rəsid, imkan, mədrəş alıb veriyor özünə və əl-an siz görürsünüz ki, bu tərəqqi, bu qabağa getmişlər elə eləncı bir bahəm olmaqlıq və bahəm işləri əncam verməklıqdır. Nə gözəl məqamdır həqiqətən insan bunu ömründə yaşaya. Yəni, bir ziyarətgahın qırağında zahirlərin istirahəti üçün böyük bir kompleks yaranır. Ərbəyində 20 milyona yaxın insan yığışır ora və o kompleksi də o yaranan yerdə o gözəl atmosferli məkanlarda biz bir kərpiç qoyuruq ya bir taxçasının qırağında yaranan pəncəriyə biz də iştirak edirik və biz ölüb gedəndən sonra orada ziyarət olunur, namaz qılınır, dua edilir və əlbəttə ki, necə ki, proqramın əvvəlində oxudum, Allaha fərzidir Əhl-i Beyt əleyhissəlama onların kəramətindəndir. Yəni bu ki, buna sayğısız olmazlar və onun qat-qat üstününü və neçə bərabərini qiyamətdə bizə qaytaracaqlar və bu baqiyatı salihatdır. Reportajımıza birlikdə baxaq. Xudayı aləm bizlərə bu oruçluğu bi ünvanı nimət, bi ünvanı bərəkət, bi ünvanı bəxşiş yollayıb ki, nöqələrimizin əlindən tutar. Fəqərələrdən yadı bu diliyəm. Onlar ki, ciddən az nəzər iqtisadi, kəmbud maddi varlardı, onlara yetişək. Bizə hökm olub Quranda və əymədən sifarişdir ki, yoxsullardan himayət eləyək. Və onlar ki, müstəməndidirlər, onlardan bizim himayətimiz olur həmişə. Onları məddi nəzər qərar verək. Özümüz ki, necə ki, öz xanavadəmizi çox istəyirik. Xanavadəmizdə biri yoxsul olanda bəqoğlu narahatçılıq, müşkül, qabağa gələ müşkül çəkirik. Onlara da bizlər həmişə əl tutaq, qoymayaq onlar müşküldə yarıya. Bir kömək eləyib, bir nəfər hətta yola salanda bir qol işin ki yola salıysan, bir görəsən ki şad olay, bir ürəyi sönəy, bavər ilə mütməndən Allah onun hətmən sənə əvəzin verəy. Bir qol biz də hala bir dənə mövzu mən önlərdə bir internetdə gördüm, bir dənə vardı ki, axirin nəfər olmayaq bir işdə. Həmişə elə bir qol kömək eləyək, bəli, mən bir gün kömək eləyəm cənabı, cənabın da hala o rastada birinə kömək eləsən, o ələ gedir, o ələ gedir, axırda bir miqdarı ilə bu fırlanandan sonra özümüzə qəydi. Bəli, bu Mahi Mübarək Rəməzəndən əsli hədəf odur ki, öz növimizdən o təbəqəyi zəif, onlar ki, imkanatı maliyyələri yoxdur, onlar ki, ürəklərindən keçir, o da manəndir o birisi bir süfri isələ ki, o süfrənin başında əyləşə, onun da gözü yoldadır ki,
hanevadesi çölden içeri var idi olanda göre ki bir meyve ya bir kaza ya bir sufri ki kabili kabuldi onun rəsində əyləşə. Allah tamam nimetlerin bize gizlində biduni minnet verib, biz de olan imkanatlarımızdan biduni minnet füqəraya ve yoxsullara verməklə diyor Xudaya, biz istəmiyoruz sənin müqabilində olaq, istəyir sənin yolu gedək. Onlar ki, əlləri ağızlarına çatır, əlləri ağızlarına çatmayanın ozasın vəzin bilələr. Ac qalmaq yəni nə? Xanevadəsində təmin eləyə bilməmək yəni nə mənə? Susuz qalmaq yəni nə mənə? Bir xanevadə fərz eləyək ki, imkanı malisi olmayıbdı, su çəkdirə. Nə musibətlə müvacib olar? Ulduzlar proqramı ilə əlaqənizi saxlayın və paylaşın bizlə birlikdə bu gözəl ayın ləhzələrini, anlarını. Qonağımız Cənab Huşardır, vaxtımız çox azdır. Mən Cənab Huşardan xahiş edirəm ki, bir dəqiqə həddində bu barədə izah etsinlər ki, indi verilişimizə çoxlu yerlərdən baxdılar və bəzi ölkələrdə bu qurumlar yoxdur. İndi nə isə, nə səbəbə görə dövlət hakimiyyətin istəmədiyi üçün ya bu şərait biraz azdır. Əgər onlar istəsələr Cənab Huşar yardım edələr, köməkliyəli iştirak edələr bu yolda, ətəbatı aliyyatda belə bir şəraiti yaratmaqda nə edə bilərlər? Bəli, çox rahatdır. Elhamdülillah bizim hökumətlərimiz, dövlətlərimiz İslamidir, mərdümümüz müsəlmandır. Hamiyə əlaqə nişan verir gətən eləyə bilərlər. Sitad-ı Bassazi, Ətab-ı Müqəddəs, Ətəbat-ı Aliyyatı, hər yerdə sersiləs, internetdə bəli, saytı var. Elə sitadın adını vırsalar, eləyə bilərlər o köməkləri, o təriqlə. Yayın ki, hər bizim şəhirlərimizdən, ubur eləyəndə, məsirlərində olsa, qəbz alıb, eləyə bilərlər, köməklərini verirlər və bancılarda da bu iş imkan pəzirdir. Minnətdaram, cənab mayın vaxtımız daha yoxdur, əziz tamaşaçılar. Bu yolda iştirak etməklə xatirələr yaradaq və ömrümüzdə gözəl, demək olar ki, bir qızıl, bir vərəq ömür səhifəmizə artıraq. Proqramın axırında sizdən dəvət edirəm Həzrəti Ayətullah Amilinin söhbətlərinə birlikdə qulaq asaq. Buyurun. Bismillahirrahmanirrahim. Əzizlərin məhzlərinə salamım var, ərzi ədəbim var, duam var. Allah əzizlər hər yerdədir, başlarımızı eləsin, duaları müstəcab eləsin. Gəmi qüssəni dəf eləsin, ürəklərin şad eləsin, oruçluğun əzəmətli süfrəsindən faydalandırsın. Mənim əzizlərim, Allah-u Teala'nın vacibatı var, məhərrəməti var. Buna görə bu dörd şey Allah-u Teala gətiribdir. Müqavilə bağlayıbdır, müqavilə ilə, bəli, bu olub vacib, bu da olub haram. O cür deyir. Çünki zatən şumdir, olubdur haram. Çünki zatən bunun məsləhəti vardır, olub vacib. Belə deyir Allah, əlin salıb cibinə hökmü çıxardıbdır. Tabiri də deyək ki, baxdım, baxmadım. Çaxır işmək, zatən bunun şumluğu var. Rişvəni yemək zatən nəcisdir. Çünki nəcisdir Allah deyib rişvəni yemək. Nəinki Allah deyib rişvəni yemə olub nəcis. Cürdür, tamam əhkam bu cürdür. Ona görədir ki, tamam əhkam insana bir heysiyyəti var. O da heysiyyətdir ki, insanı təkmil edir. Tamam əhkam vəz olubdur, nəfs insan kamil olar. Bu nəfs insana ki, nəfsin altıqı insanı deyərlər. Əgər bu kamil olsa, hər nə buradadır? Heç yerdə axtarma, heç yerdə xəbər yoxdur. Dünya ilə həman dünya düşü görübsən, Bağdat həman Bağdat düşü görübsən. İstəyirsən əgər təzə şey axtarasan, öz içərində axtar. Ayrı yerdə yoxdur. Ona görədir ki, Allah-u Teala əhkamla bizə bir təzə qapılar açır.
Ne kadar biz bu maddi bedeni tumarlasuq, qəşol çəksuq buna. Təbiəti maddinin zəncirlərin möhkəmləşdirsuq, biz evələ böyük məqamatda məhrum olacaq. Allahın bətər məqamatı var bu aləmdə. Onu görən istəyir, onu tapan istəyir. Onu nəyindən tapmaq olar? Taharətinə. Taharətin böyücünün bir səbəbi oruç tutmaqdır. Elə ki, oruç tutan oruç tutar. Axşam vaxtı ki oldu, Allah onun nəfsinin taharətindən, təmizliyindən, paçlığından təəccüb edər. Deyər, ma atiyəbə ruha kəbəyi həkk. Biləyirsiniz ki, Allah təəccüb eləməz. Təəccüb o yerdə olar ki, insan səbəbi, bir işin səbəbini bilmir. Görək bir antiqə bir şey gövdə olsaydı, təəccüb eləyir. Niyəsə onun illətini bilmir. Allah ki, alim üstürə vəl xafiyyatdır. Allaha təəccüb yoxdur. Deyir, yəni siz insanlar istəyirsiniz təəccüb eləyirsiniz, burada təəccüb eləyin. Çünki oruc, oruç tutanı nə qədər təmiz eləyib, nə qədər paç eləyib, nə qədər taharətə çıxardıb. Allahım Teala özü iftar vaxtı təəccüb eləyib. Deyib, mənim bəndə, ma o atyəbə, ruha kəbəri həkk. Əcəb sənin paç ruhun var, əcəb sənin paç iyin var, əmalın iyi var, insanların iyi var. Allahım Teala bizi onlardan qərar versin ki, iftar vaxtı olaraq təəccüb eləyib, ma o atyəbə, ruha kəbəri həkk. Əziz tamaşaçılar, Ulduzlar proqramında bugün sizə təqdim elədiyi ümid edirəm diqqətinizi çəkmiş ola. Bizlə əlaqənizi saxlayın. Sabah digər bir ulduzlarla, ulduzla tanış olmaqla yenə qulluğunuzda olacaq. Hamınızı mehriban və mütəalə Allah'a tapşıram. Sağ qalın.